rəisi və rəhbəri xanım Haydikünün Azərbaycana səfəri başlayıb. Bu Haydikünün Azərbaycana ikinci səfəridir. Ötən ildə xanım Haydikün Azərbaycana gəlmişdi və işğaldan azad olunmuş ərazilərə səfər etmişdi. Bu ilki səfər deməli Azərbaycanda icra olunan bərpa-quruculuq işləri və bu işlərə minaların mənfi təsirinin göstəricisi olaraq dünya ictimaiyyətinə çatdırmaqdır. Qeyd etmək istəyirəm ki, sülhün kökləri təşkilatı dünyanın bir sıra ölkələrində mina təmizləmə işləri ilə məşğul olur. Üzümlüklərdən, minalardan üzümlüklərə divizi altında həyata keçirilən bu mina təmizləmə işləri deməli, minalanmış sahələrin təmizlənib, ondan sonra onun yerində bağların, üzümlüklərin əkilməsinə yönəlibdir. Bugün Füzuli rayonuna səfər etdik xanım Haydikünlə. Füzuli rayonunda icra olunan bərpa quruculuq layihələri barədə məlumat verildi. Hamısını gözləri ilə gördük. Daha sonra biz Anamanın icra etdiyi mina təmizləmə işləri aparılan sahələrin birinə səfər etdik və oradakı işlərlə tanışlıq oldu. Və yekunda xanım Haydikün binaların zərərsizləşdirilməsi prosesində iştirak etdi. Bir dənə sual, hesabat xarakterli nəsə hazırlanır bu səfərlə xanım üçün? Yəni praktik əhəmiyyəti nə olacaq bu səfərdə? Bilirsiniz, bu səfərin təşkil olunmasında əsas məqsəd dünya ictimaiyyətinin Azərbaycanda olan mina probleminə, bu problemin miqyasına diqqəti cəlb etməkdir. Və sözsüz ki, bu xanım Haydikün nüfuzlu bir şəxs olaraq bu istiqamətdə bizə dəstək verməyə hazırdır. Sonuncu statistika nədir? Sonuncu statistika deməli 2020-ci ilin noyabr ayından bugünə qədər 80 min hektar ərazi artıq minalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir və nəticədə 87 mindən artıq minalı partlanmış hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Kimindir? Yedirik ola. İndi hara pəl? Ana!